Hazırda qlobal səviyyədə narahatlığa səbəb olmuş və Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən pandemiya elan edilmiş COVID-19 virusu onun təmas etdiyi səthlərə toxunulma vasitəsilə də yoluxmaya səbəb ola bilər. Bu barədə nağdsız ödənişlərin COVID-19 virusu ilə yoluxma təhlükəsini azaltmasına dair Azərbaycan Banklar Asosiasiyasının tövsiyələrində qeyd olunub. Xüsusilə də insanların çox toplaşdığı ərazilərdə quraşdırılmış bankomatlardan istifadə etməklə nağdlaşdırma əməliyyatı aparan zaman bankomatın düymələrinə toxunmaq zərurəti yarandığı üçün hər istifadədən sonra əllərin ciddi şəkildə yuyulması və ümumiyyətlə zərurət olmadıqda bankomatdan istifadənin minimumu endirilməsi tövsiyə edilir. Həmçinin Ümumdünya Səhiyyə Təşkilatının araşdırmalarına əsasən bu kimi virusların kağız əskinaslarla yayılmasının mümkün nəzərə alınaraq, ödəniş kartı istifadəçilərinin ticarət və digər obyektlərdə ödənişlərin post terminallar vasitəsilə nağdsız formada həyata keçirilməsi məqsədə uyğun hesab olunur.